Daha bir bıçaqlanmaq Stafanın Vurğun qəsəbəsindəki kafenin qarşısında baş verib. Tanımadığı şəxs rayon sakini 31 yaşlı Elnur Nəsibovun ürək nahiyəsinə 2 bıçaq zərbəsi vuraraq hadisə yerindən qaçıb. Yaralı xəstəxanaya yerləşdirilib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilindən köçəasker kənd sakini 41 yaşlı Qalib Fərəcov saxlanılıb. Fakla bağlı cinayət işi başlanılıb.